Əhalinin iştirak prosesi sadəcə karyera işləmə məsələsində ola bilər və lisenziyaların verilmə məsələsində əhalinin iştirakı olmur. Yəni əhali bilmir ki, maraqlanan tərəflər bilmir ki, hansı lisenziya verildi, kimə verildi, kim tərəfindən verildi və sadəcə onu öyrənirik ki, sabah şirkət gəlib ictimai müzakirə keçirir və burada mədən işləri, mədən tapmaq üçün işlər görməlidir. Sadəcə bunu bilirik. Ən pis tərəfi də odur ki, şirkət iri lisenziya ərazilərində işləyərkən proyekti böyük proyekt şəklində yox da, xırda proyektlər şəklində görür və bu şəkildə görəndə ətraf mühitə təsir dokumenti nə əsasən ziyan daha az görünür və yavaş-yavaş bu proyekti bu şəkildə böyüdür. Və belə bir praktika var və təəssüf ki, qanunvericilikdə bunu regulasiya edən heç nə yoxdur və 5 ildən 10 ildən sonra görürük ki, iri karyerlərin hadisəsindəyik.